Kıbrıs'ın payitahtı Minsk'te yerleşen Uruç'u idman kompleksinin karşısındayız. Bizim merkezdeki meskunlaştığımız araziden təxminən 12 kilometre aralığı yerleşir bu idman kompleksi. Dolayısıyla diğer yarışların geçildiği saraylardan bir kadar kenarda yerleşir. Ama buraya gelip çıkmak elə də çətin olmadı. Çünkü akreditasiyadan geçmiş jurnalistler için ictimai nəqliyyat pulsuzdu. Necə ki Bakıdaki yarışlarda bu olmuştu. Ve dünən də qeyd olundu ki, məhz ilk Avropa oyunları keçirdiği için Bakıda oradan büyük bir tecrübe götürdü, oradan yararlandık ve burada eyni kaydaları tətbiq etmekle belə bir yüksek təşkilatçılıq seviyesine nail olabildik. Boksçularımız məhz bu sarayda mübarizaya başlayır. Önceden de demiştik 10 kişilerden ibaret yığmamızın 10 üzvü bu mübarizaya başlayır. Cəmi bir təmsilçimiz isə kadınların yarışında qüvvəsini sınayacak. Ama boks üzere, daha doğrusu boks növünün burada bir əlamətlər tərəfi de var məsələnin. Əlamətlər tərəfi nədən ibarətdir? Avropa çempionatı statusu daşıyacak həm də bu yarış. Dolayısıyla həm Avropa çempion olacak galip gelen boksçu hem de Avropa oyunlarının galip olacak. 44 ülkenin temsilcileri yarışacak. Bu rekor göstericidir. Ayrıca Avropa çempionatı için rekor göstericidir. Bu kadar ülkeyle temsil olunmamıştı. Monako kimi ülke ilk defa ki bu yarışta boksçuya temsil olur. Dolayısıyla rekabet həddindən artık büyüktü. Düzlü yığma komandamızın heyetinde liderler var. Məhəmməd Abdullayev var, Cavid Çələbiyev ve diğer idmançılar var ki Elza Lorenzo Sotomayor'un adını çəkə bilərəm. Onlar medallara burada namizədlər, mükafatlara namizədlər, ama mübarizdə çok keskin şekilde gidecek. Herkes hem Avropa çempion olmak istiyor, hem Avropa oyunlarının qalibi olmak istiyor. İki titulu bir yarışta, bir döyüşte, daha doğrusu bir neçə döyüşte finala çıkmakla elde etmek bu iki kat sevinç olacak. Boksçularımıza ümit büyüktü. Çünkü cəmi 10 ölkə kişilerin mübarizəsində tam heyətlə təmsil olur. Yani 44 ölkədən 10 ölkə tam heyətlə təmsil olur ki, bunlardan da biri Azərbaycandır. Azərbaycan idmançı sayına göre boksda da ümumilikdə qadınlar ve kişileri birleştirsek 17. sıradır. Statistik onu deyir ki, biz 44 ölkə arasında 15-17. yerde olacağız, ama daha yaxşı əyarlı medallar olarsa, daha çox medal kazanabilsek, onluqdaki yerimizi təmin edebilsek, təsəvvür edin, Avropada 44 ölkə arasında onluğa düşə bilsək, bu Azərbaycan idmanı için, Azərbaycan boksu için ümumilikdə Minsk'də kazanılmış büyük bir zəfər olacak. Hələ mübarizə qarşıdadır, bugün kamandan ox atma üzrə təmsilçilərimiz də mübarizəyə qoşulacaqlar. Düzdür, oradakı şanslarımız boks qədər deyil, yəni kamandan ox atmada elə bir böyük titullarımız hələ ki yoxdur. Ona görə də məqsədə uyğun hesab etdik ki, məhz boks yarışlarından buradan sizə məlumatlar ötürək, çünki burada real medal şanslarımız, real medal ümidlərimiz olacaq. Qarşıdakı günlərdə cüdoçularımız mübarizəyə qoşulacaq, böyük ümidlərlə bura gələn güləş yığmalarımız mübarizəyə qoşulacaq, amma ona hələ var, bugün mübarizə ringdə gedəcək, bugün boksçularımız mübarizə aparacaq. Dolayısıyla gün ərzində sizə bu məlumatları ötürməyə çalışacağıq. Mehman Rəsulov, Real TV, Minsk, Belarus.